Vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Kəlbəcər və Laçın rayonlarında ondan çox tunel inşa edilir. Bu sözləri Cənab Prezident İlham Əliyev söyləyib. Kəlbəcər və Laçın rayonlarında ondan çox tunel inşa edilir. Təsəvvür edin, ondan çox tunel. Onların arasında ən böyük tunelin uzunluğu təxminən 12 kilometrdir. Biz bu tuneli Murov dağının altından çəkirik ki, buraya gediş-gəliş rahat olsun. Bu həm mülki əhali üçün, həm hərbiçilər üçün, həm də müdafiə nöqteyi nəzərdən lazımdır. Bu sözləri Prezident İlham Əliyev iyunun 26-sında Kəlbəcər rayonunda İstitut sanatoriyasının təməl qoyma mərasimində çıxışında deyib. Qarabağ bölgəsində ondan çox tunel, 9 viaduk, onlarla körpü inşa edilir. Görün, həm Zəngəzurda, həm də Qarabağda ancaq yol təsərrüfatına aid olan nə qədər geniş miqyaslı işlər görülür. Bunlar olmadan heç bir inkişafdan söhbət gedə bilməz.